Salihlərdən Yunus ibn Ubeyd rahimehullahın gözəl bir sözü var. Deyir ki: "Xislətəni izə salahata min al-abd salaha ma sivahuma min amri." İki xüsusiyyət vardır ki, bir bəndə, bir qul bu iki xüsusiyyəti yerinə yetirərsə, bu işində doğru olarsa, qalan bütün işləri, dünya və axirət işləri doğru olar, yaxşı olar. Soruşanda ki, bu nədir? Deyir ki, iki şey. Salatuhu və lisanuhu. Namazının doğru olması, gözəl olması, yəni vaxtı-vaxtına qılması, tənbəl etməməsi, və lisanuhu və dilinin gözəl olması. Yəni, dilinin Allah zikr etməsi, söyüş söyməkdən, əxlaqlı sözlər deməkdən uzaq olması, dilini Allahı razı salacaq əməllərdə istifadə etməsi. Bu iki şey doğru olarsa, gözəl olarsa, onun bütün işləri, dünya və axirət işləri də doğru olar, gözəlləşər. Çox gözəl sözdür, namazı və dili. Yəni, buna mömin diqqət eləməlidir bu ikisinə.